1982-ci ildə Avropanın küçələrində bu maraqlı və kompakt avtomobili tez-tez görmək olardı. Qısa bir zamanda avtomobil o qədər populyar oldu ki, hətta avtomobilin etiket hissələrini Avropanın başqa-başqa ölkələrində istehsal etməyə başladılar. Bu, Opel Corsa idi. Corsa 2-ci nəsli 93-cü ildə təqdim olundu. Avtomobil Corsa V adlanırdı. 7 il ərzində bu avtomobildən 6 milyon ədəd buraxıldı. İllər keçdikcə avtomobil daha maraqlı görünüşə malik olurdu. Və qarşınızda duran model isə Opel Corsa'nın yeni bir modeldir. Tanış olun, Xaclar Kralı yeni Opel Corsa. Xarici görünüşdə yeni Opel Corsa daha idman görünüşə malik olub. Bunu siz avtomobilin qaba quruluşundan da hiss edəcəksiniz. Fikir verin avtomobilin optikasının maraqlı quruluşuna. Bamperdə yerləşən duman əhlə fənərlər. Onu da qeyd etmək istəyirəm ki, avtomobilin qabaq fənərləri adaptiv bir xenon şıxlarla təmin olunub. Gecə vaxtı siz avtomobilin istiqaməti ilə bir yerdə şıxlar hərəkət edir. Bu da sizin idarə etməmizi gecə vaxtı rahatlaşdırır. Avtomobil 5 qaflı hatchbackdir. Bunu siz avtomobilə yandan baxanda görəcəksiniz və yan görünüşünü avtomobilin 16-lıq yüngül ləhimli disklər tamamlayır. Opel Corsa'nın arxa görünüşü də maraqlıdır. İstəyirəm 5-ci qapının quruluşuna fikir verəsiniz. Maraqlı bir formada işlənilib. Və yük hissəsinə gəldikdə avtomobil yük hissəsi 250 litr həzmlidir. Bundan əlavə avtomobili bamperinin üzərinə Paktroniklə quraşdırıblar. Mühərrikə gəldikdə isə yeni Opel Corsa 3 növdə mühərriklə buraxılır. Birinci 1 litr həzmli 65 at gücündə, ikinci 1,2 litr həzmli 85 at gücündə və üçüncü 1,4 litr həzmli 100 at gücündə. Köhnə mühərrikdən fərqli olaraq yeni mühərriklər 5 at gücü artıb və qənaətçiliyə gəldikdə isə 10-13% qənaətçil olub. Bu yaxınlarda mən sizə Opel Corsa'nın Monster variantı ilə tanış edəcəm. Bu Opel Corsa OPC-dir. Avtomobil 1,6 litr həzmli mühərriklə təmin olub, 192 at gücündədir.
Opel Corsa salonu 4 nəfərlikdir. İstənilən halda avtomobil salonunda 5-ci insan da əyləşə bilər. Maraqlı bir dizayn da işlənib salonu, multisükanla təmin olunub, düzdür, multisükan çox funksional deyil, burada siz sadəcə avtomobilin audio sistemini idarə edə bilərsiniz. Orta panelə gəldikdə isə maraqlı bir formada işlənib, orta konsolda siz avtomobilin audio sistemini idarə edə bilərsiniz, MP3 audio sistemini onu da qeyd etmək istəyirəm və kondisioneri işə sala bilərsiniz. Avtomobildə 4 dənə elektron şüşə qaldıranlar var. Bundan əlavə siz salondan avtomobilin yan görüntü güzgülərini də tənzimləyə bilərsiniz. 5 pilləli avtomat transmissiya ilə təmin olunub. Burada düymə var ki, üstündə qar şəkli var. Bu da avtomobili qarda idarə etmək üçün nəzərdə tutulub. Orta paneldə balaca monitor var. Siz orada radio dalğaları dəyişəndə orada görə bilərsiniz. Cihaz panelinə gəldikdə isə orada da balaca bir bord kompüter var. Orada da bəzi avtomobilin durumu haqqında məlumatlar ala bilərsiniz. Lük. Mən çox kompakt avtomobilləri idarə etmişəm, amma bu genişlikdə lük görməmişəm. Lük olduqca genişdir. Hətta ölçüləri də o birisi avtomobillərdən kompakt avtomobillərdən böyükdür. Avtomobilin askısını yeniləyiblər, yeni amortizatorları quraşdırıblar, stabilizasiya sistemində dəyişikliklər ediblər, arxa körpünün dayaqlarını da gücləndiriblər və bunun nəticəsində avtomobil daha konfortlu olub. 1.4 litr həcmli mühərrik 100 at gücündə. Sürətlənməyi pis deyil. Əladır.